Salam əziz izləyicilər. Bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşmaq istəyirəm. Ruslan bəy bizə müraciət edəndə sağ gözündə mürəkkəb miyobik astigmatizm, sol gözündə isə qarışıq astigmatizmlə əziyyət çəkirdi. Dünən ona Alzheimer lazer əməliyyatı tətbiq etdim. Hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Ruslan 13 ildir eynəkdən istifadə edirdim. Bir neçə həkimdə oldum, ancaq eynək dəyişirdim. Bu da mənim üçün heç də rahat deyildi. Mən Gülşən doktorun Instagram səhifəsini izlədim və gəlib müayinələrdən keçdim. Müayinələr yaxşı olub əməliyyata yaramağını dedilər və mən əməliyyat oldum. 13 illik eynəkdən azad oldum. Eynəklə gördüyümdən də hal-hazırda gözəl görürəm. Hamıya Gülşən doktoru tövsiyə edirəm.